Salam əziz xanımlar, kanalıma mətbəximə xoş gəldiniz. Bugün sizlərə çox ləzzətli, çox dadlı meyvəli kek hazırlayacağım. Bunun üçün əvvəlcə kekimizi xəmirini hazırlayıram. 3 ədəd yumurtadır, əlavə edirəm qava. 1 stəkan şəkər tozudur, əlavə edirəm bu cür. Çalıram yaxşıca. Bir stəkan qatıqdır, əlavə edirəm üzərinə. Yarım stəkan bitki yağıdır, əlavə edirəm bucür üzərinə. Yenidən çalıram. Bir stəkan yarım un götürmüşəm bucür. Üzərinə bir ədəd qabartma tozu əlavə edirəm. Bir ədəd vanili əlavə edirəm. Və unumuzu əlavə edib bu cür xəmirimizi hazırlayırıq. Xəmirimiz hazırdır. Bu cür bu qatılıqda xəmir alındı. Belə bir qab götürmüşəm, yağlamışam. Xəmirimizi əlavə edirəm. Bu cür kekimizin xəmiri hazırdır. Qoyuram bir kənara. Və gilanar götürmüşəm. Təxmini 100 qram dənəsini çıxartmışam bu cür. Bir qaşıq manna götürmüşəm, əlavə edirəm bu cür. Qarışdırıram yaxşıca. Mannanı ona görə əlavə etdim ki, üzərinə, yəni kekin dibinə çökməsin, üzərində ortasında da qalsın meyvələr. Cür əlavə edirəm kekimizin üzərinə. Bu cürdür. İndi 170 dərəcədə üzəri qızarıncaya qədər, yəni 35-40 dəqiqə pişirməyə verəcəm. Əziz xanımlarımız, kekimiz hazırdır. Çox gözəl görsənir. Üzərinə şəkər pudrası əlavə edirəm bu cür. Daha gözəl görsənməsi üçün. Bu cürdür, kəsib içərisində göstərdim sizə. Çox gözəl pişib. Əgər bəyəndinizsə, kanalıma abunə olaraq, videolarımı bəyənərək mənə dəstək olun. Yeni videolarda görüşərik.